Ölkəmizdə təhsilin müxtəlif pillələrində özəl sektorun inkişafı üçün geniş imkanlar mövcuddur. Bu isə onu göstərir ki, özəl sektorun təhsil sistemində və təhsilin infrastrukturunda inkişafı üçün böyük potensial mövcuddur və müasir standartlara cavab verən təhsil müəssisələrinin olması günümüzün əsas tələblərindən biridir. Qeyd edək ki, hazırda ölkəmizdə fəaliyyət göstərən milli təhsil brendləri hesab edilə biləcək belə təhsil müəssisələrindən biri də Bakı Modern Məktəbidir. Mənim iki övladım fərqli-fərqli bölümlərdə təhsil alır. Məktəbin daha gözəl xarakterlərindən birisi 3 dildə təhsil alması və bu həm Azərbaycan, həm Rus, həm də İngilis dilində olan təhsilin onların ölkələrinə uyğun sistemə görə hazırlanmasıdır. Bu da çox sevindirici bir haldır. Ona görə mən bir valideyn kimi övladımın burada təhsilindən razı olmadığımı söyləyə bilmərəm. Buna görə də biraz da bir daha təkrarlayım, övladımın daha çox təhsillə yanaşı bu vətənə, insanlığa və bir insan kimi tərbiyələnməsində, yetişməsində böyük bir şərait olduğunu düşünürəm və buna görə də çox sevinirəm. Keyfiyyətli təhsilin şəraitinin yaradılması sütü diqqət mərkəzində olmalıdır. Və düşünürəm ki, Bakı Modern Məktəbində bu məktəblərdəndir ki, hansı ki uşaqlar üçün bu imkanlar yüksək səviyyədə yaradılıbdır. 2012-ci ildə təsis edilən Bakı Modern Məktəbi Azərbaycan təhsil məkanında özünə məxsus yer tutur. Məktəbdə tədris Azərbaycan, Rus, İngilis dillərində aparılır. Burada şagirdlərin yüksək səviyyədə təhsil almaları üçün hər cür şərait mövcuddur. Məktəblərdə hal-hazırda uşaqlar elə bir şərait olmalıdır ki, məktəb uşağı oxumağa motivasiya etməlidir. Yəni orada burada dizaynla tutmuş şəraitə qədər böyük əhəmiyyəti var. Məktəbə insan daxil olur, onu məktəb cəlb etməlidir. Bu baxımdan modern məktəbdə qurulmuş bu şərait düşünürəm ki, yəni uşaqların diqqətini həqiqətən cəlb edir. Onları oxumağa sövq edir. Şagirdlərin məktəbə təhlükəsiz, vaxtında və rahat çatdırılması üçün nəqliyyat xidməti fəaliyyət göstərir. Dərs günləri nəqliyyat parkındakı 17 avtobus əvvəlcədən müəyyən olunmuş marşrutlar üzrə hərəkət edərək, siyahı üzrə müxtəlif məkanlardan şagirdləri götürərək məktəbə gətirir. Uşaqlar məktəbə daxil olarkən təhlükəsiz sistemindən qeydiyyatdan keçir və məktəbdə quraşdırılan müasir texniki imkanlar vasitəsilə valideynin mobil telefonundan şagirdin məktəbə daxil olmasını bildirən ismarış göndərilir. Onda qeyd edək ki, məktəbdə onlayn izləmə sistemi mövcuddur ki, bu da valideynə övladını gün ərzində müşahidə etmək imkanını yaradır. Həmin sistem vasitəsilə valideyn şagirdin dərs cədvəli, ev tapşırığı, inkişaf kartı haqqında məlumat alır. Bu da valideynin məktəbə gəlmədən də hər gün övladının tədris prosesində necə iştirak etməsi ilə bağlı yetərincə məlumatlanmasına şərait yaradır. Məktəbdə şagirdlər gündə 3 dəfə yeməklə təmin olunurlar. Belə ki, səhər saat 9-da dərsə başlayan şagird 45 dəqiqədən sonra, yəni ikinci dərsin əvvəlində səhər yeməyi üçün yeməkxanaya gəlir. Günorta yeməyi isə saat 12:30-da nəzərdə tutulur. Uşaqların qidalanması Azərbaycan Respublikası Səhiyyə Nazirliyi və Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən qoyulan qayda və tələblərə əsasən təşkil edilir. Şagird mütləq isti sıyıq, ağartı məhsulları, şirniyyat və meyvə ilə təmin edilir. Qeyd etmək lazımdır ki, şagird üçün nəzərdə tutulan hər bir yemək növü məktəbdə hazırlanır. Bunun üçün məktəbdə müasir avadanlıqlarla təchiz olunan 2 yeməkxana fəaliyyət göstərir. Yeməklər masalara düzülməzdən əvvəl məktəb həkimi tərəfindən yoxlanılır və onların insan sağlamlığına heç bir təhlükə yaratmayacağına əmin olduqdan sonra şagirdlərə verilir. Əgər valideyn bizə uşaqları etibar edibsə gün ərzində, biz də onların etibarını doğrultmalıyıq, onlara sağlam qida verməliyik. Bakı Modern Məktəbi yarandığı vaxtdan bu günə qədər dövrün tələbləri səviyyəsində təhsil vermək üçün daim inkişafdadır. 2015-2016-cı tədris ilində məktəbin ibtidai siniflər üçün inşa edilmiş yeni tədris binası istifadəyə verilib. Bu isə Modern Məktəbdə oxumaq istəyənlərə daha rahat və əlverişli mühitin yaradılması deməkdir.
Məktəbin ibtidai siniflərində təhsil alan şagirdlərə daha çox diqqət və qayğının zəruriliyi nəzərə alınaraq, sinif müəllimi ilə bərabər müəllim köməkçisi dərsin yüksək səviyyədə təşkilinə yardımcı olur. Yeni tədris korpusumuz gördüyünüz kimi çox möhtəşəmdir. Burada hər bir şərait son modern nəzərdə tutulmuşdur. Bundan əlavə şagirdlərin təhsili ilə yanaşı onların əylənməsi üçün, onların incə motorikanın, hüsn xətin inkişafı üçün burada mükəmməl şərait yaradılmışdır. Şagirdlərin dərsdən sonrakı məşğələləri, istirahətləri də nəzərdə tutulmuşdur. Bakı Modern Məktəbinin ingilis bölməsində tədris Amerika Birləşmiş Ştatları standartlarına uyğun, Azərbaycan və Rus bölmələrində isə Təhsil Nazirliyi tərəfindən qəbul olunmuş kurikulum əsasında aparılır. Müasir dərs ənənəvi dərsdən fərqlənir. Bugünün müəllimindən dərsə daha da yaradıcı yanaşmasının tələb olunduğunu nəzərə alan Modern Məktəbin müəllimləri həm yerli, həm də xarici ədəbiyyatdan əsasən də rus və ingilis dilində olan əlavə vəsaitlərdən istifadə edirlər. İbtidai təhsildə təhsil nə qədər mükəmməl qurularsa, şagirdin sonrakı fəaliyyəti də o qədər mükəmməl davam edər. Məktəbimizdə tədris milli kurikulum standartları əsasında aparılır. Müəllimlər üçün əyani vəsaitlər, əlavə vəsaitlər təqdim olunur və müəllimlər də öz dərsin gedişatında aparılmasında bunlardan təbii ki, istifadə edirlər. Məktəbdə tədris proqramında riyaziyyat, ingilis dili, informatika fənlərinə daha çox saat ayrılıb. Ölkə məktəblərində təhsil alan şagirdlərin arasında xüsusi istedada malik uşaqların üzə çıxarılması daim diqqət mərkəzində olub. Bununla bağlı həyata keçirilən davamlı tədbirlər onların yaradıcılıq potensialını daha da inkişaf etdirməyə xidmət edir. İstedad elə bir keyfiyyət göstəricisidir ki, o hər uşaqda, məktəblidə olmur. Bugün Azərbaycanda istedadlı şagirdlər çoxdur və istedadlı şagirdlərə həm valideynləri, həm də təhsil aldıqları məktəb tərəfindən diqqət onların böyük uğurlar qazanmasına imkan yaradır. Bəzən elə bir məqam olur ki, qabiliyyətli olan uşaq öz bacarığını nümayiş etdirə bilmir. Bu zaman onun qarşısını kəsən bir sıra məqamlar olur ki, hansı ki, orada məktəblərdə tutam ki, olan infrastrukturdur ki, o öz layihəsini və yaxud da öz beyninin məhsulunu yerinə yetirə bilmir. Yəni, onun real təcrübəsində göstərə bilmir. Bu baxımdan modern məktəbdə də yaradılan bu şərait uşaqların həmin bacarıqlarının daha yüksək səviyyədə inkişafına səbəb olur. İstedadlı uşaqlarla işin qurulmasını xüsusi diqqətə saxlayan Bakı Modern Məktəbi Respublika və Dünya Riyaziyyat Olimpiadalarında iştirak etmək üçün xüsusi qruplar yaradıb. Artıq bu istiqamətdə müəyyən uğurlar da əldə olunub. Bizdə riyaziyyat fənninə də çox böyük önəm verilir və biz əlavə 5 saat həftədə olimpiada hazırlıq dərslər keçirik. Bu dərsləri həm öz müəllimlərimiz, həm də kənardan biz dəvət etmişik, o müəllimlər aparır. Olimpiadalar müxtəlif ölkələrdə keçdiyinə görə biz tək öz respublikamızda yox, beynəlxalq olimpiadalarda da iştirak etmişik. Ötən il noyabr ayında Türkiyənin Antalya şəhərində keçirilən beynəlxalq olimpiadada məktəbin şagirdləri qızıl və bürünc medallar qazanıblar. Turqay Qaybalıyev riyaziyyat və ingilis dili fənlərindən 2 qızıl, Cəmilə Seyidova riyaziyyat və rus dili fənlərindən 2 bürünc, Emil Hacıyev, Kamal Xəlilov və Fərid İsmayılov isə 1 bürünc medala layiq görülüblər. Məktəb rəhbərliyi tərəfindən şagirdlərin bu uğuru yüksək qiymətləndirilərək təhsil haqqının ödənilməsində müəyyən güzəştlər edilib və qızıl medal qazanan məktəbli isə tədris il ərzində ödənişdən azad olunub. Olimpiada qalibləri ölkəyə qayıtdıqdan sonra məktəbdə onlarla görüş keçirilib və bu kimi tədbirlərə daha həvəslə yanaşmaları üçün digər şagirdlərlə də motivasiya edici söhbətlər aparılıb. Bugün Azərbaycanda peşəkar informasiya texnologiyaları mühəndislərinə və ümumilikdə bacarıqlı mühəndislərə böyük ehtiyac duyulur. Bunu nəzərə alan məktəb informatika fənninin tədrisinə həftədə 3 saat vaxt ayırıb. İnformatika fənninin tədrisində biz əsasən önəm veririk alqoritmləşdirmə və proqramlaşdırmaya. Proqramlaşdırmanı biz ən balaca siniflərdən uşaqlarla vizual proqramlaşdırmanı keçirlər və böyük siniflərdə C++ və Python proqramını dərindən keçirlər. Hazırda Respublikada yeni sənaye zavodlarının, texnoparkların yaradılmasına böyük investisiyalar qoyulur. Bu işləri həyata keçirmək və gələcəkdə inkişaf etdirmək üçün peşəkar kadrların hazırlığına məktəbdən başlamaq lazımdır. Bu məqsədlə Bakı Modern Məktəbində robototexnika və mühəndislik əlavə təhsil mərkəzi qurulub. Bakı Modern Məktəbi bu sahədə doğrudan da öncü məktəblərdəndir ki, hər bir innovativ təşəbbüsə
açıqdır, innovativ təşəbbüslə çıxış edir. Biz bu məktəbdə robotexnika mərkəzinin açılışında olmuşduq və doğrudan da orada uşaqların göstərdiyi əl işləri, onların hazırladığı bildiyi mexanizmlər bizi sevindirir ki, bu gün Azərbaycanda bu cür uşaqlar təhsil alır və bu cür uşaqlar yetişir. Qeyd edək ki, məktəbdə informatika fənninin tədrisi üçün xüsusi kurikulum yazılıb və robototexnika kurikulumu informatika fənni üzrə milli kurikuluma inteqrasiya edilib. Kurikulum əsasında Təhsil Nazirliyi tərəfindən verilən proqrama biz əlavələr eləmişik və təsdiqlənib bu proqram və onun üzərində bizdə dərslər həftədə 3 saat bu fəni biz tədris edirik. 1 saat əsas fəndi, 2 saat robototexnikaya əlavə olunur. Mərkəz fəaliyyət göstərdiyi gündən şagirdlərin böyük marağına səbəb olub və burada onların bilik və bacarıqlarını nümayiş etdirmələri üçün münbit şərait var. Əsas bizim məqsədimiz gələcək üçün yüksək səviyyəli mühəndisləri hazırlamaqdır və ona görə biz robototexnika ilə bağlı belə bir peşə yönəmli bir təhsilə addımlar atırıq. Tutam ki, bizim bir robotdur. Robot hərəkət etməlidir. Bunun mühərrikləri necə işləyir? Biz ancaq yığmaqla uşaq yığdı robotu. Yığandan sonra biz uşağa bir sual verik ki, yaxşı, biz bu robotu necə tərpədək? Robot sən istədiyini necə etməli? Və buna görə də datçik sensorlar var, sensorlarla işləyirlər uşaqlar. Sensorun hər bir xüsusiyyətini öyrənirlər. Və onu işçi modellər hazırlanır və bu işçi modellə onlar öz işlərini görürlər. Necə? Proqram yazırlar, proqramda dəyişikliyi eləyirlər və yoxlayırlar. Mən gələcəkdə mühəndis olmaq istədiyimə görə bu dərsə çox həvəslə yanaşıram və gələcəkdə istəyirəm ki, bunların daha böyük konstitusiyasını edeyim. Məktəbdə şagirdlərin marağına səbəb olan digər bir məkansə animasiya studiyasıdır. Burada şagirdlər cizgi filmlər yaradırlar ki, bu da onlara mütaliə etmə, ssenari yazma, səhnə mədəniyyəti, nitq mədəniyyəti, animasiya filmi çəkmə bacarıqlarını aşılayır. Bu mərkəz müasir avadanlıqla təmin edilib və bu sahədə kifayət qədər təcrübəsi olan Rusiya və Çinlə əməkdaşlıq çərçivəsində müasir metodiki baza yaradılıb. Animasiya studiyası da bizdə fəaliyyət göstərir. Şagirdlərimiz özləri ssenari yazırlar. Müxtəlif texnologiyalardan da istifadə edib cizgi filmləri çəkirlər və öz layihələrini sonra təqdim edirlər. Bakı Modern Məktəbində qısa vaxtda yaradılan robototexnika və mühəndislik əlavə təhsil mərkəzində biliklərini bacarığa çevirən şagirdlər ölkəmizi Çində, Asiya dövlətləri arasında keçirilən olimpiyadada uğurla təmsil ediblər. Çin, Koreya, Malayziya, Hindistan, Yaponiya kimi nəhəng mühəndislik məktəbinə malik olan dövlətlər arasında çıxış edən 4-cü sinif şagirdi Rəsul Şəxəli bir gümüş, 8-ci sinif şagirdi Kamran Əliyev isə bir bürünc medal qazanaraq Azərbaycan məktəblisinin istedadını nümayiş etdirib. Artıq 4 ildir fəaliyyət göstərən Bakı Modern Məktəbi informatika fənnindən təşkil edilən digər müsabiqələrdə də uğurla çıxış edib. Belə ki, 2013-2014-cü ildə Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən təşkil edilən 3 dil formatında layihələrin hazırlanması müsabiqəsində məktəbin şagirdləri 1-ci və 3-cü yerləri qazanıblar. Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən təşkil edilən müsabiqələrdə məktəbin müəllimləri də fəal iştirak edərək uğur əldə ediblər. İlim müəllimi və elektron təhsil respublika müsabiqələrində iştirak edən müəllimlər müxtəlif nominasiyalar, elektron tədris resursları və elektron video üzrə 1-ci yerlərə layiq görülüblər. Məktəbimiz ən fəal çıxış etdiyi layihələrdən biri də elektron təhsil müsabiqəsidir. Təhsil Nazirliyi tərəfindən keçirilən bir yarışmadır. Bu yarışmada bizim məktəb çox aktiv iştirak edir və təbii ki, mən hətta onu qeyd eləyərdim ki, bu yarışmada mən iştirak etmək üçün Bakı Modern Məktəbi kimi bir məktəbdə çalışmaq lazımdır. Çünki burada Smart, Mimio, ofis proqramların hər biri və başqa digər proqramlar var ki, o proqramlardan biz bəhrələnərək yeni bir dərs formatları hazırlayırıq. İnternet saytları üçün, onlayn üçün
Bu yarışmada da elə onu qeyd etmək istəyərdim ki, Tarix Info saytının bizim bu məktəbin bir müəllimi olaraq Təhsil Nazirinə təqdim etdik və müsabiqə eduazı birinci yerə layiq görürük. Bundan başqa bizim bu yarışmada bizim şagirdlər də aktiv iştirak edir. Elə sonuncu yarışmada məktəbimizin 6-cı sinif şagirdi Abdinov Əhməd bu yarışmada fərqlənmə diplomu əldə etmişdi. Və biz bu yolda uğurla irəliləyirik. İnanıram ki, daha çox bizim diplomlarımız hələ gələcək. Bakı Modern Məktəbində müasir avadanlıqla təchiz edilən fizika, kimya və biologiya laboratoriyaları var. Burada şagirdlər maraqlı təcrübələr aparır və bu təcrübələrin iştirakçıları olmaq və müşahidə etmək onlarda dərsə marağı daha da artırır. Bizim məktəbdə bir çox fənlərdən laboratoriyalarda çox gözəl təchiz olunub avadanlıqla və ona görə də müəllim üçün işləmək çox rahatdır. Mən fizika kabinetini nəzərə alıram, kimya kabinetini, biologiya kabinetini və science kabinetimiz də var. O da çox gözəl təchiz olunub və uşaqlara əyani sürətdə çox şeylər göstərmək olur və çox şeyləri əldə eləmək olur. Hətta uşaqlar o qədər həvəslidir ki, onlar özləri də evdən hansısa bir vəsait də gətirə bilirlər. Məsəl üçün, nəyisə əldə eləmək üçün, nəyisə maraqlarını artırmaq üçün onları gətirib biz hətta onların üstündə də işləyirik. Bəzi fənlər var ki, həmin fənləri daha dərindən öyrənmək laboratoriya şəraitində mümkündür. Belə fənlərdən biri də fizika fənnidir. Bakı Modern Məktəbində fizika dərslərində şagirdlər nəzəri biliklər almaqla yanaşı, həm də çox maraqlı təcrübələrin şahidi olurlar. Onlar mexanika, molekulyar fizika, elektrodinamika, işıq hadisələrinə aid təcrübələr aparıb, obrazlı şəkillər isə əsrlərlə kəşf edilən qanunları yenidən kəşf edirlər. Məktəbdə şagirdlərin və kurikulum tələblərini nəzərə alaraq maraqlı inteqrativ dərslər də keçirilir. Fizika biologiya, fizika ədəbiyyat fənlərindən göz optik cihaz kimi əllərimiz nəyə qadirdir? Fizika və lirika inteqrativ dərsləri şagirdlərin böyük maraqla dinlədiyi və iştirak etdiyi dərslərdəndir. Bakı Modern Məktəbi öz bazasında minlərlə kitabı cəmləyən zəngin kitabxanaya malikdir. Günün müəyyən saatlarında şagirdlər kitabxanada mütaliyyə saatları keçirir və axtardıqları kitabı bu kitabxanadan tapa bilirlər. İlk növbədə onu qeyd edim ki, Modern Məktəb olduğumuz üçün elektron qaydada fəaliyyət göstərir. Bizdə artıq heç bir əl yazısı, oxucu formuları, kitab formuları alışdığımız, yəni bu kağızlar yoxdur. Hər bir iş, kitab verilişi, oxucunun qeydiyyatı, elektron formada qeydiyyata alınır. Rusiyanın Elmit Asosiasiyasının hazırladığı İRBİS 64, yəni Azərbaycanda bu biraz geniş yayılıb təhsil müəssisələrində o proqramdan fəaliyyət göstəririk. Eyni zamanda burada bütün fən müəllimlərinin multimedia vəsaitlərindən istifadəsi də mümkündür. Kitabxanamızda hal-hazırda 3 dildə ədəbiyyat yer alıbdır. Azərbaycan, rus və ingilis dilində olan ədəbiyyat. Bununla yanaşı elektron vəsaitlərimiz də var ki, hansı ki bir neçə fənni əhatə edir bu tarix, fizika, kimya, biologiya və digər coğrafiya və digər fənləri əhatə edib müəllimlər bu disklərdən dərs boyu yəni istifadə edirlər müntəzəm. Bugün Azərbaycan şagirdində bədii ədəbiyyata marağı artırmaq və onlarda mütaliyyə vərdişlərini formalaşdırmaq gündəmdə olan əsas istiqamətlərdən biridir. Kitabxana oxu saatları keçirdir, müxtəlif siniflərdə oxuya kömək edirik. Rus bölmələrində Azərbaycan dilinin təkmilləşdirilməsi ilə bağlı demək olar, hər həftə bizim dərslərimiz olur. Şagirdlərin mütaliyyə eləməsi üçün demək olar ki, bütün şəraitimiz var. Biz istəyir ki, ənənəvi qaydada onlara rəfdən, biz də görürsünüz ki, bizdə açıq rəf üsuludur. Yəni, oxucu birbaşa rəfə yaxınlaşıb, istədiyi kitabı seçib oxuya bilir, mütaliyyə eləyə bilir. Və yaxud da PDF formatında, elektron formada biz kitablar təqdim edirik ki, onlar internetə çıxış vasitəsilə əlbəttə ki, bunu mütaliyyə edə bilirlər. Hazırda bizim internet sayt vasitəsilə oxucularımız nəinki yerli kitabxanalara, digər kitabxanalara da, yəni Rusiyanın, İngiltərənin, Kongres kitabxanasına, Rusiya uşaq kitabxanasına çıxış əldə edə bilirlər. Müasir şagirdin daha çox kompüter texnologiyasının imkanlarından istifadəyə meyl etdiyi nəzərə alınaraq, məktəb şagirdlərinə kitabları elektron qaydada təqdim edir. Artıq şagird ona verilən parolla istənilən vaxtı kitabxanadan sərbəst istifadə edə bilər. Məktəb oxucuları onlara verilən parollar və istifadəçi adı ilə web saytımızdan bizim kitabxananın kataloquna daxil olub, istədiyi ədəbiyyatın hal-hazırda sərbəst nüsxə olduğunu və yaxud oxucuda olduğunu və yaxud da kitabxanada yer aldığını görə bilər.
Bakı Modern Məktəbinin üstünlüklərindən biri də məktəbdə ingilis bölməsinin olmasıdır. Amerika Birləşmiş Ştatları standartlarına əsaslanan tədris prosesində məktəb şagirdlərinin daha da yüksək nəticə əldə etməsi üçün yerli mütəxəssislərlə yanaşı xaricdən dəvət olunan müəllimlər də şagirdlərə bilik öyrədirlər. Bakı Modern Məktəbində 3 və 4-cü siniflərə ingilis dili fənnini tədris edirəm. Öz vətənimdə olarkən iş imkanlarını araşdırdım və Bakı Modern Məktəbini seçdim. Buranı seçmə səbəbim o idi ki, Bakı Modern Məktəbi daha yaxşı imkanlar təklif edirdi. Bu imkanlar bir çox beynəlxalq məktəblərin təklif etdiyi imkanlardan üstün idi. Bura gəldikdən sonra seçimimdə yanılmadığımı gördüm. Burada mühitin, şagirdlərin, müəllimlərin, rəhbərliyin, bir sözlə, hər şeyin yaxşı olduğunu deyə bilərəm. Mən hər gün burada 8 saat vaxt keçirməkdən həzz alıram. Əvvəllər düşünürdüm ki, mədəniyyətlər arasında fərqə görə şagirdlərə və iş mühitinə uyğunlaşmağım çətin olacaq. Lakin burada şagirdlər ilk gündən etibarən mənim tədris metodikamı yaxşı mənimsədilər və bütün keçilən mövzuları asanlıqla başa düşürlər. Şagirdlərin əsaslı təmələ sahib olmaları qısa zamanda böyük akademik nailiyyətlər göstərmələrinə səbəb olur. Mən artıq deyə bilərəm ki, mənə Bakı Modern Məktəbinin şagirdləri ilə işləmək çox rahatdır və onlarla birgə burada özümü bir ailədəki kimi hiss edirəm. Məktəbin ingilis bölməsində Amerika Birləşmiş Ştatlarının kurikulum əsasında aparılan tədrisin üstün cəhətlərindən biri də odur ki, Azərbaycan milli kurikulumuna asanlıqla inteqrasiya olunur. Bu da gələcəkdə şagirdlərin buraxılış imtahanlarında iştirakına əlverişli şərait yaradır. Məktəb 2013-cü ildən beynəlxalq akkreditasiyadan keçmək məqsədi ilə məktəb və kollecilərin sertifikatlaşdırılması ilə məşğul olan dünyanın aparıcı 6 təşkilatından biri tərəfindən qiymətləndirilir. Qeyd edək ki, artıq Bakı Modern Məktəbi ölkəmizdə yeganə məktəbdir ki, akkreditasiyaya namizədlik statusunu əldə edib. Bu isə o deməkdir ki, ingilis bölməsini bitirən şagirdlər dövlət attestatı ilə yanaşı həm də beynəlxalq diplom alacaqlar ki, bu da onlara dünyanın aparıcı universitetinə qəbul olmaq şansı yaradacaq. Hazırda Bakı Modern Məktəbində dünyada standartlaşdırılmış test olan SAT və IELTS üçün xüsusi hazırlıq aparılır. Şagirdlər bu istiqamətdə mükəmməl hazırlaşıb yüksək nəticələr əldə edərək ADA Universitetində və dünyanın bir sıra nüfuzlu universitetlərində təhsil almaq imkanı əldə edirlər. Bu məktəbə keçəndən sonra mən fikir verdim ki, burada IELTS və SAT proqramlarla dərs keçirilir. Onu biləndən sonra mən SAT ilə instituta qəbul olmaq istədim. Buna görə də çox əla bir şərait yaradıblar. Mən məktəbə kənarına çıxmamış, burada dərs keçirəm. Professional müəllimlərdən mən dərs alıram. Bunun sübutu olaraq mən yaxşı nəticə göstərmişəm SAT imtahanından və indi dünyanın bəzi universitetlərini seçə bilərəm. Amerikanın yüksək universitetlərini, Türkiyədə Bilkənt, Boğaziçi, ODTÜ, sonra və Azərbaycanda ADA Universitetə qəbul ola bilərəm. Bakı Modern Məktəbində abituriyentlərin ali məktəblərə hazırlıq prosesinə ciddi şəkildə nəzarət olunur. 9-cu sinifdən şagirdlər ixtisas qruplarına görə ayrılır və ixtisas fənləri ilə yanaşı ümumtəhsil fənləri də tədris olunur. Bu onların həm 9-cu sinif buraxılış imtahanına, həm də qəbul imtahanlarına hazır olması və təhsil almaq hüququ əldə ediblər. Artıq 9-cu sinifdən başlayaraq bizim məktəbdə qrup fənləri üzrə ayrılırıq. Mən birinci qrupa hazırlaşıram. Mən ayda bir dəfə sınaqlar gedirəm və 600 baldan yuxarı nəticələr toplayıram. Bu, əlbəttə ki, məktəbin nəticələridir və biz səhər 9-dan axşam saat 5-ə kimi məktəbdə dərslə məşğul oluruq. Bu da bizə imkan yaradır ki, gələcəkdə istədiyimiz universitetdə fakültəyə qəbul olaq. Sağlam təhsil bugün Respublikamızda aktual məsələlərdən biridir. Son illər hətta bu problemi aradan qaldırmaq üçün Təhsil Nazirliyi tərəfindən müəyyən layihələr həyata keçirilir. Məktəbdə bu problemi aradan qaldırmaq üçün davamlı və kompleks şəkildə iş aparılır. Belə ki, ümumtəhsil fənləri ilə yanaşı, şagirdlər gün ərzində müxtəlif məcburi və qeyri-məcburi dərnəklərdə iştirak edirlər. Bunlardan basketbol, üzgüçülük, rəqs, gimnastika dərnəkləri məcburi, futbol, güləş, stolüstü tennis dərnəkləri isə qeyri-məcburidir. Biz dərsdən əlavə dərnəklərə də gedirik. Kim hansı dərnəyə işləyir, o dərnəyə də gedir. Mən futbol üzgüçülüyü bir də rəqsi seçmişəm. Mən həm məktəbdə, həm də Qarabağ klubunda məşq edirəm. Bizim məktəbin üzgüçülük zalı da var. Onlar bizə üzgüçülüyü öyrədir.
Rəqs müəllimimiz Sabuhi müəllim bizə həm Avropa, həm də milli rəqs öyrədir. Bu dərnəklər həm də məktəbin şagirdlərinə idman uğurları da qazandırır. Məktəbin futbol komandası Nərmanov rayonunda keçirilən yarışda birinci, Bakı şəhəri üzrə keçirilən yarışda isə üçüncü yeri qazanıblar. Bundan başqa məktəbin şagirdləri ötən Respublika Cırtdan Spartakiadasında uğurla iştirak edərək birinci yerə layiq görülüblər. Qeyd edək ki, mütəmadi olaraq məktəbə digər özəl və dövlət məktəblərinin basketbol komandaları dəvət olunur və dostluq görüşləri keçirilir ki, bu da şagirdlərin bu idman növünə marağını daha da artırır. Şagirdlərin bədii estetik zövqlərinin formalaşdırılmasına, mənalı istirahəti və asudə vaxtının səmərəli təşkilinə xüsusi önəm verilir. Belə ki, məktəbdə təmsə, duel intellektual oyunları keçirilir. Bu da öz növbəsində şagirdlərin biliyini daha çevik və əyləncəli formada nümayiş etdirməyə şərait yaradır. Tədris prosesi zamanı şagirdlərin açıq havada hərəkət etmələri də düşünülüb və bunun üçün müəyyən saatlar ayrılıb. Məktəbin həyətində quraşdırılan oyun meydançası şagirdlərin hərəkətliyini təmin edir və onların asudə vaxtını səmərəli keçirmələrinə şərait yaradır. Meydançada quraşdırılan atraksiyonlarda əylənmək kiçik yaşlı şagirdlərin böyük maraq və həvəsinə səbəb olur. Etiraf etmək lazımdır ki, bir məktəbə olan maraq, orada təhsil almaq istəyənlərin sayının çoxalması həmin məktəbdə təhsilin və tədrisin səviyyəsinin əsas göstəricilərindən biridir. Hər bir valideyn övladının yüksək səviyyədə təhsil alması arzusundadır və bu arzunu reallaşdıran məkan məktəblərdir. Müasir dövrdə keyfiyyətli təhsil üçün məktəb, şagird, valideyn münasibətlərinin normal olması da vacib şərtdir. Təhsilimizin inkişafı, onun hazırki keyfiyyət göstəricisi sabahkı cəmiyyətimizin əsas təminatıdır. Bugün Azərbaycanı dünyada layiqincə təmsil edə biləcək və bütün sahələrdə inkişafın davamlılığına zəmanət verə biləcək peşəkar kadrlara hər zamanki kimi ehtiyac var. Müasir dövrdə dünya standartlarının tələbləri səviyyəsində olan mütəxəssisləri təhsil mühiti, müasir tələblərə cavab verən təhsili isə modern məktəblər formalaşdırır.